Qərbin reaksiyası Rusiya hökumətinin Belarusda taktiki nüvə silahı yerləşdirmək planlarına təsir etməyəcək. Bu barədə Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov bildirib. Artıq Avropa İttifaqı Rusiyanı sanksiyalardan hədələyib. Belə reaksiya şübhəsiz ki, Rusiyanın planlarını dəyişə bilməz. Prezident şənbə günü verdiyi müsahibədə hər şeyi izah elədi. Buna əlavə ediləcək heç nə yoxdur. Kreml sözçüsü belə bildirib, martın 25-də Rusiya prezidenti Vladimir Putin Belarusda taktiki nüvə silahları üçün ambarın tikintisinin yılın 1-nə dək başa çatacağını elan etdi. Birləşmiş Ştatlar hələ ki Rusiyanın Belarusda nüvə silahı yerləşdirməsinin əlamətlərini görmür. Avropa diplomatiyasının rəhbəri Josep Borrell Avropa İttifaqının yeni anti-Rusiya sanksiyaları tətbiq etməyə hazır olduğunu açıqlayıb, yeri gəlmişkən Almanya Xarici İşlər Nazirliyi cənab Putinin sözlərini nüvə hədəsi cəhdi adlandırıb. Fransa isə Rusiyanı öz qərarına yenidən baxmağa çağırıb, bax, Avropanın da Rusiyaya olan münasibəti hələ ki bu istiqamətdədir.